Mənə həqiqətən təsirləndirdi Rüfət bəyim. Çox səmimi sözləri, səmimi çağırışları. Və qoy heç kəs məndən inciməsin, mən də bir iki kəlmə demək istəyirəm. Bilirsiniz mi, Ələkbər Rafoğlu dedi ki, bax, ümumiyyətlə, Ələliyevlə bağlı düzgün informasiyanın olmaması, yaxud mən hətta deyərdim ki, çaşdırıcı məlumatların olması, ictimaiyyətin çaşdırılması, həm yerli, həm xarici. Və mənim buna görə açığı ürəyim ağrıyır. Biz deyəndə ki, Ələliyev müxalifət lideridir və müxalifət lideri o deməkdir ki, müxalifət partiyasının rəhbəri. Bu demək deyil ki, ümumi müxalifətin ümumi lideridir. Buna etiraz edənlər olurdu ki, heç bir müxalifət deyil, müxalifət lideri filan kəsdir, yaxud bizik və s. Biz deyəndə ki, o dediklərinə görə həbs olunub, çıxışlarına, müsabəqələrinə görə həbs olunub, sizə, ictimaiyyətə deyilirdi ki, o elə hökumətin adamıdır, elə hökumətlə olub, çıxacaq da hökumətə qayıdacaq, bu bir oyundur, bu bir qeydirmə bir şeydir. Bizim bu ona bənziyir ki, sən həyat yoldaşına deyəsən ki, həyat yoldaşından boşanasan və ona deyəsən ki, mən bilirəm ki, sən 8 il, 5 ay sonra mənə xəyanət edəcəksən, ona görə mən səndən indi bugün boşanıram. Sən nə bilirsən ki, 8 il, 5 ay sonra bu xəyanət baş verəcək? Hardan bilirsən ki, Əliyev doğrudan da hökumətdən əməkdaşlığa gedəcək? Hardan sən bilirsən ki, o hökumətin projesidir. Eyni şeysin özünüz haqqında da demək olar. Hər kəs haqqında demək olar. Amma mən 30 il ərzində, 30 il mənim yaşım deyil, 30 il mənim jurnalist təcrübəmdir. Qoy, bunu da deyim. Mən o qədər bugün bu cür ittihamlar eşitmişəm ki, yerli, yersiz, haqlı, haqsız, agentdir, dövlətə işləyir, hökumətin projesi. Siz çaşdırılmışsınız. Adamlar istəyiblər ki, Ələliyevə dəstək olsunlar. Doğrudan da meydanlara çağırış etsinlər. Profillərində Ələliyevin şəklini qoysunlar, amma bu cür statuslar rast gəlir, bu cür kommentlərə rast gəliblər. Siz onları məndən daha yaxşı tanıyırsınız, orada onu yazanlar kimlərdir. Baxın, bugün biz o səviyyə çatmışıq ki, nəinki Əli Əliyevə artıq üçüncü cinayət işi açılır. O artıq həbsdə ikən. Bugün Əli Əliyev üçün biz Mehman Hüseyn üçün etdiyimizi etməmişik. Bugün biz meydanda deyilik. Bugün 19 yanvar aksiyası nəticəsində sizin, Azərbaycan xalqının vəziyyəti daha yaxşıya dəyişməyib. Ermənistanda bir nəfər, altını cızıram, bir nəfər siyasi məhbus yoxdur. İlham Əliyev isə bugün də oyun çıxartmaqdadır, sirk göstərir, buradan məhbusu buraxır, buradan isə məhbusları artırır və artıq adamın belinə üçüncü cinayət işini açıb. İtiraf edək, həmin o çaşdırıcı, çaşdırmaq siyasətinin də bu işdə rolu oyulubdur. Ona görə mən bunu edənlərə müraciət etmək istəyirəm. Özünüzü biabır edirsiniz, Azərbaycana pislik etmiş olursunuz. Bugün biz həqiqətən birləşməliydik. Mən sizə demirəm ki, get onunla VİP partiyasına üzv ol, partiyalar birləşsin, nə bilim. Mən, biz sadəcə olaraq deyirik ki, bax, gəlin məhkəmənin qarşısına toplaşın. Siz də paylaşın, siz cəmatı çaşdırmayın. Müxalifət deyil, partiya deyil, müxalifət bizi, mənəm vətən, mənəm müxalifət lideri və etməyin bunları. Və mən yeri gəlmişkən müsbət dəyişikliyi də qeyd etmək istəyirəm. Siz gördünüz mü artıq Milli Şuranın son bəyanatında Əli Əliyevə dair bir paraqraf var idi. Mən məxsusi olaraq bu məsələni işıqlandırdım, hələ ayrıca da yaydım. Bəli, nə doğru mütərəqqi addım atılacaqsa, biz onu dəstəkləyəcəyik. Və çoxunu istəyəcək. Mən razıyam. Keçmiş Müdafiə Naziri Rəhim Qazıyevim. Yatmağa getməyin. Xahiş edirəm, qalın. Mənim sizə sözüm var. Rəhim Qazıyevin sözləri nədir? Mən razıyam. Deyir, bugün hardadır? Bəs müxalifət partiyaların sədrləri məhkəmənin qarşısında. Bəli, bizim gözümüz onları axtarır. Bilin bunu. Gözümüz sizi axtarır. Çünki biz sizdən bunu umuruq. Biz sizin böyük olacağınızı inanırıq. Bunu ümid edirik. Yenə də axı bu, Əli Əliyevin həbsi bizim hamımızın söz azadlığına görədir. Və mən razıyam Rüfət Səfərovla ki, bu sabah eynisi, bundan da betəri sabah sizin başınıza gələ bilər. Axı sizdə qarantı, zəmanət hardandır ki, sabah Əli Kərimliyə bu cür həbs kəsilməyəcək, Arif Acılıya həbs kəsilməyəcək. Varmı sizdə belə bir zəmanət? Yoxdur. Və siz bugün İlham Əliyevin bu cinayətinə göz yummaqla, hərə öz tərəfinə, öz yuvasına çəkilməklə onun üçün mümkün şərait yaradırsınız ki, o daha da uzağa getsin və o gedir hər gün daha da uzağa. Çünki ölkədə bir birlik görmür, hərc-mərclik görür. Görür ki, hərə qruplar bir-birinə hücumlar edirlər, sosial şəbəkələrdə bir-birinə ittihamlar atırlar həmin o 8 il, 5 ay sonra xəyanət məsələsi kimi.
narahat olmayın. Eğer Ali Aliyev doğrudan da sındırılarsa, bunu bu arada birinci deyən mən olacağım. Eşidəcəksiniz, necə ki İlqar Məmmədovun işində olduğu kimi. Qorxmayın bugün Ali Aliyeva dəstək olmaqdan. Eşitməyin ona atılan bu ittihamları, böhtanları. Siz də onlardan birinə çevrilməyin. Yetər, yetər bizi parçaladılar hələ bir tərəfə. Mən çox sevinirəm ki bugün Facebook'da Ali Aliyevin sayfasında artık 100 binden çok follower var, izleyicisi var. Biz bilirik ki Ali Aliyevin Facebook sayfası neçə dəfə yarılıb, dağıdılıb, hack olunub. Siz gedirsiniz ona üzv olunursunuz, davam edin. Siz de koşulun, siz de paylaşın. Öz profilinizi Ali Aliyevin şəklini koyun, qorxmayın bundan. Başımıza gələcəksə, hamımızın bir yerdə başına gələcək. Amma biz bir yerdəyik. Qoy ona atılan bu böhtanlar sizi dayandırmasın. Bugün Ali Aliyev Azərbaycanda öz ifadə azadlığına görə, öz sözünə görə, müsahibəsinə görə həbsə atılanların yüzlərlə məhbusumuzun, siyasi məhbusumuzun simvoludur. Nəyə görə mən səbəbini sizə deyim? Ona görə ki, onun doğrudan da əvvəla heç bir suçu yoxdur. Və siz onu tanıyırsınız. Və siz əminsiniz ki, burada hansısa ikinci, üçüncü faktor rol oynamayıb. O məhz çıxışlarına görə, məhz müsahibələrinə görə, məhz Osman Qızı kanalında, bu Meran kanalında etdiyi çıxışlara görə, sizin bəyəndi, sizin dediğiniz sözünüzü dediyinə görə həbsə atılıb. Bəs bunun əvəzi olmamalıdır mı? Doğrudan mı biz oturup bugün Ukrayna müharibəsindən danışacağıq, sabah nə bilim voucherdan danışacağıq məhkəmənin qarşısında. Olsun, ərənin öz dərdi var. Hərə bir səbəbə görə Ali Aliyevi sevirdi. Kimisə o voucher məsələsini qaldırdığına görə, kimisə Ukrayna məsələsini, kimisə Rusiyanı haqlı olaraq tənqid etdiyinə görə. Amma bütün bunlar hamısı doğrudan da səbəbdir. Bunlar hamısı toplum olaraq səbəbdir. Rusiyanın tənqidçisi olduğuna görə, Rusiyanın işğalını ifşa etdi. Rusiya kimdir? Rusiya sıradan bir ölkə deyil. Rusiya İlham Əliyev rejiminin dayaq ölkəsidir. Əliyev ona görə ki, var ki, onun arxasında Putin var. Və bugün Putin çökürsə, Əliyevin evi yıxılır. Sözün əsl və məcazi mənasında. Ona görə sizə görürsünüz ki, mənə hücum edirlər ki, Osman Qızı kanalını baykot edin. Nəyə görə? Ona görə ki, deyir, Ukrayna müharibəsindən danışır. Biz mən nədən danışmalıyam? Ukraynada dünyanın taleyi olunur, həll olunur. Azərbaycanın taleyi həll olunur. İlham Əliyevin taleyi həll olunur. İlham Əliyevin, Əliyev Putinin nökəridir, onun tulasıdır, onun trolludur. Mədəni surətdə desək. Biz sizə göstərməməliyik mi bu imperiya necə çökür? O hər gün bir daş, bir damla çökməkdədir, aşağı getməkdədir. Bugün artık Amerika Birleşmiş Ştatları MLRS Multiple Launch Rocket System bir neçə dəfə atan raket sistemini Ukraynaya vermək barədə müzakirələr gedir. Artıq Kuleba bu barədə ABŞ-a müraciət edib ki, bizə ağır artilleriya lazımdır. Və jurnalistlər deyirlər ki, artıq bir həftənin içərisində bu məsələ administrasiyada həll oluna bilər. Bilirsinizmə bu nə deməkdir? Təxminən 290 kilometr, 280 kilometr uzaqda olan hədəfi vuran raketlərin Ukraynaya verilməsi. Yəni, Ukrayna artıq nəinki özünü müdafiə edə bilər, hətta Rusiyadakı hədəfləri vura bilmək qabiliyyətinə malik ola bilər. Rusiya çökür, Rusiya iqtisadiyyatı, Rusiyanın korrupsiyası. Putinizm, rejim çökməkdədir. Ona görə sizə deyirlər ki, baxmayın Osman qızıya, baykot edin onu. Dostlar, mən istəyirəm ki, sizi heç kəs çaşdırmasın. Biz hər zaman həqiqət olan yerdə olacaq. Və qorxmayın, əmin olun özünüzə. Bugün Ali Aliyevin ətrafında birləşin. Bugün hər birimiz Ali Aliyevik. Onun yerində şəxsən mən ola bilərdim. Mənim başıma burada, Vaşinqtonda torba keçirib Bakıya gətirə bilərdim. Bəlkə də hələ də bu plan üzərində iş gedir, mən bilmirəm. Amma Ali Aliyev artıq bunu ediblər. Və bunu edən yaptı. Bunu edən hansısa göyüşlə filan deyildir. Və o hansısa kəlmələrinə görə, doğuşan, nə bilim, masturban, bunlara görə deyildir. Bu adam uzun müddətdir ki, Ali Aliyevə qarşı yapın hücum kampaniyasının rəhbərlərindən biri olub. Bunu Ali Aliyev bizə öz müsahibələrində deyib, Osman Qızı kanalında deyib, Bumerang Media olan kanalında müsahibəsində deyib. Bu kampaniyanın rəhbərlərindən biri Görafi Göyüşovdur, yoxsa Ramiz Göyüşovdur, Zibil Göyüşovdur. Deyib bunu və avqust ayında deyib, 2021 iyul ayında deyib, 2021 iyun ayında deyib və nəhayət 2021 sentyabr ayında deyib. Sentyabr ayında isə
çox naməlum, çox şübhəli bir intim video yayılıb. Və etiraf edək, o intim videonun da ara yersə gəlməsində və sosial şəbəkələr sızdırılmasında xidmət orqanlarının birbaşa iştirakı ola bilər. Üzr istəyirəm ifadəmə görə istifadə etmək və tullamaq. Aylarla ondan istifadə edirdilər ki, Əli Əliyevə qarşı hücum kampaniyasını səfərbər etsin. Daha sonra isə sentyabrda əl dəyişmə baş verir və o yapın Binəqədi rayon komitəsinin sədrindən bu partiyanın sıralarından qovulmuş sıravi bir üzvünə çevrilir. Nəyə görə bu edilmiş ola bilər? Gəlin fikirləşək, bir yerdə fikirləşək. Çünki əks təqdirdə bu yapın Əli Əliyevə qarşı hücumu olacaq. Bu, açıq aydın Əli Əliyevi vicdan məhbusuna çevirmiş olacaq. Bu, ictimaiyyətdə çaşqınlıq yaratmayacaq. Amma hakimiyyətin də məqsədi burada çaşqınlıq yaratmaqdır. Bura əlaqəsi olmayan elementlər əlavə etməkdir. Nə bilim, bunu edib, pis əməllə məşğul olub, nə bilim, doxşan deyib, bunlar əhəmiyyəti olmayan məqamlardır. Əhəmiyyəti olan odur ki, bugün 3-cü cinayət işinin arxasında başdan ayağa YAP və onun rəhbərləri dayanır. Və Əli Əliyev özü müsahibələrində deyirdi ki, mənim görüşümdən heç bir problemim yoxdur. Mənim problemim onları təyin edən YAP rəhbərliyi iləndir. YAP-ın yuxarı eşelonları iləndir. Bu isə İlham Əliyev deməkdir. Bu isə Mehriban Əliyeva deməkdir və onun ətrafı deməkdir. Ona görə mənzərə aydındır. Gəlin, hər birimiz bir nöqtəyə vuraq. Mən hər gün Əli Əliyevin işi barədə danışacağım və heç kəsə imkan verməyəcəm ki, bizim gündəmimizi fərqli məsələlərlə zəbt etsin. Hamımız Əli Əliyevi. Profillərinizi dəyişin. Əli Əliyevin şəklini qoyun. Mən ailəsinə də müraciət etmək istəyirəm. Bilirsiniz, mən hüquq fəalı deyiləm, amma mənim gördüyüm bir həqiqət də var. Biz siyasi məhbusu o zaman daha yaxşı müdafiə edə bilirik ki, onun ailə üzvü də bizimlə çiyin-çiyinədir. Və ola bilsin ki, Əli Əliyev özü öz ailəsini müdafiə etmək üçün onları bu işdən kənar saxlamış ola bilər. Amma onlar da bu mübarizəyə qoşulmalıdırlar. Onlar özləri səfirliklərə müraciət etməlidirlər. Amerika Birləşmiş Ştatlarının səfirliklərə, Fransa, Avropa. Onlar çatdırmalıdırlar dəyişən vəziyyəti, Əli Əliyev və ailəsi üzərində olan təzyiqlər. Ona görə mən buradan ailə üzvlərinə də müraciət edirəm. Mən partiyasına müraciət etmək istəyirəm. Çox sağ olun, siz bugün VIP-in bəyanatını yaydınız. Artıq Əli Əliyevin 3-cü cinayət işi ilə bağlı 10 gün sonra səhv etmirəmsə, olmaz bunu etmək. Dərhal biz sizdən öyrənməliydik. Yandaş media əgər 10 gün əvvəl bu barədə danışırdısa, adlarını dəyişirdilərsə, amma məsələni ictimailəşdirirlərsə, birinci mənbə siz olmalıydınız. Və birinci cümləniz bu olmalıdır. YAP 3-cü cinayət işini açdırdı 4 ay ərzində. Mən partiyanı daha çox səfərbər olmağa çalışıram. Mən daha çox fəallarımızı bugün VIP partiyasına qoşulmağa çağırıram. Məhz bugün sabah siz başqa partiyada da ola bilərsiniz, meydanda ola bilərsiniz, başqa hərəkatda təmsil oluna bilərsiniz. Amma bugün bu partiyanın, Əli Əliyevin sizə ehtiyacı vardır. Hərə bacardığı işi görməlidir. Daha kreativ olmalıyıq. Məsələn, mən bugünlər sizə İlçin Rəhəmzadənin qəzəlini nümayiş etdirdim. Çox kreativ yanaşmadır. Siz sevdiniz, bəyəndiniz bunu. Bu cür nə qədərdir bizdə şeir yazmaq həvəskarı? Yazın bu barədə. Qoy, bugün Əli Əliyevlər, siyasi məhbuslarımız bizim şiirlərimizdə, mahnılarımızda, sosial şəbəkə profillərimizdə olsun. Qoy, sosial şəbəkəyə girəndə biz görək ki, bu bizi narahat edir. Yalnız izləmək dəyməz. Yalnız burada lazım deyil yazmaq ki, Free Əli Əliyev. Onsuz da mən bu kanal başdan ayağa Free Əli Əliyevdir. Gedin, Twitter'da bunu yazın. İngiliz dilində, fransız dilində yazın. Qoy, xaricilər daxil olanda Twitter'a görsünlər ki, hashtag Azərbaycan, hashtag Əli Əliyevdir. Hashtag Free Əli Əliyevdir. Ediniz bunu. İlham Əliyevin Instagramında, İlham Əliyevin Twitterında bunu yazın. Qoy silsinlər, siz yenə yazın. Siz mütəmadi yazandan sonra onlar sizinlə mübarizə apara bilməyəcəklər. Bizim sayımız onlardan qat-qat çoxdur. Özünüzə, öz gücünüzə əmin olun. Doğrudan da ayrı rahatları çəkmək istəmirəm, amma bugün biz nə qədər fərqli bir kütlə görə bilərdik, nə qədər daha böyük bir kütlə görə bilərdik. Yiyə durmaq lazımdır sizin uğrunuzda mübarizə aparan adamlara. Mən bugün Əli Əliyev məhkəməsinə gələn adamların sayını görəndə, öz məhkəməmə gələn adamların sayını görürəm.
Siz bununla mənə bu dəyəri vermiş olursunuz. Və əgər mən həyatımı riskə atıramsa, hər gün sizin qabağınıza çıxıramsa və mən hər gün ölüm təhlükəsinə bunu edirəmsə, bunu dəyərləndirin. Bizim sayımız o qədər də çox deyil. Axı, mən sabah yenə də Əli Əliyevi çıxaranda siz sevə-sevə onu dinləyəcəksiniz. Siz onu daha da çox, daha sərt, kəskin tənqid etməyini istəyəcəksiniz. Amma buna nail olmaq üçün siz bugün bu dəyərə sahib çıxmalısınız. Ona görə ki, biz mütərəqqi ölkələrdə o danışan ziyalıları görəndə başa düşün ki, o ziyalıları ziyalı edən kütlədir. Ona lazım olan doğru qiyməti verməklə, yalnız bəyənməklə yox, yalnız kənardan müşahidə etməklə yox, yaxud böhtan atmaqla yox, utandırın o böhtan atanları. Bu şəxs azadlıqda olanda bu böhtanlara cavab verə bilirdi. Əli Əliyev haqqında ona böhtan atmışlar ki, o Ramiz Mehdiyevə məktub yazıb. O məktub başdan ayağa quranmadır. Mən bilirəm o məktubu haqqında o nağılı qoşan kimdir. Siz də bilirsiniz kimdir. Amma baxın, o nağıl söhbətini nə qədər fırlatdılar. Bəlkə bugün də onu fırlatmaqdadılar. Amma Əli Əliyev azadlıqda olanda bunun cavabını vermişdi. Bugün Əli Əliyev onların cavabını verə bilmir. Və bəlkə də onlar yeni nağıllar toquşdurmaqdadırlar. Və bu nağılları toquşduranlar heç də hamısı hakimiyyətdən yemlənənlər deyil. Həm də bizim sıralarımızda olanlardır. Utandırın bugün onları. Qoy xəcalət çəksinlər. Siz olun Əli Əliyev. Və doğrudan da biz artıq Cümhuriyyət gününə daxil olmuşuq. Baxın, Cümhuriyyət günündə məgər Əli Əliyevin yeri görünmürmü? Əli Əliyev deyildi mi deyən ki, Cümhuriyyət günü bu cür bayram edilməməliydi? O deyildi mi deyən ki, bu boyda paytaxtda doğrudan mı bircə dənə künc tapılmadı ki, sən ora bizim qurucu babamızın, qurucu atamızın Rəsulzadənin abidəsini qoyasan? Ona görə dostlar, qoy ölkəmizdə doğrudan da Cümhuriyyət günəşi doğsun, azadlıq günəşi doğsun. Hətta 28 may günü üzərindən Respublika gününü götürüb bu monarxik rejim. İstəmirlər ki, siz Respublika kəlməsini belə dilə gətirəsiniz. Dəvətnamələrdə Respublika olsun, kimsə Azərbaycanın Respublika olmasını ondan umsun. Bu ölkəyə Cümhuriyyət gələcəksə, bizimlə gələcək. Cümhuriyyəti sevənlər, Cümhuriyyəti inananlar vasitəsilə olun o şəxslərdən biri. Kömək edin bu mübarizəyə. Hər biriniz Əli Əliyev, hər biriniz profilinizdə o şəkil. Və mən Cümhuriyyət gününüz mübarək olsun demirəm. Cümhuriyyət gününü Azərbaycana gətirək deyirəm.